Hörmətli televiziya tamaşaçıları, artıq gördüyümüz kimi Azərbaycan dilində, Tiflisdə Azərbaycan dilində televiziya verilişi fəaliyyətə başlayıbdı və bu televiziya verilişi Gürcüstan azərbaycanlılarının həyatının müxtəlif sahələrinin öyrənilməsi işində çox böyük işlər görür və mən əminəm ki, bu televiziya verilişi bizim dinləyicilərimizin sevimli televiziya verilişi olacaqdır və siz onun verilişlərinə maraqla qulaq asacaqsınız. Mən bu televiziya verilişinin yaradıcılarını ürəkdən təbrik edirəm və sizin adınızdan onlara uğurlar arzulayıram və istəyirəm ki, bu televiziya verilişinin fəaliyyəti daha geniş olsun, daha rəngarəng olsun və daha maraqlı olsun. Mən istəyirəm ki, bugünkü söhbətimizdə Azərbaycan ədəbiyyatının ən zəngin dövrlərindən biri olan 19-cu əsr ədəbiyyatımız haqqında söhbət açaq. Bu əsr, ümumiyyətlə 19-cu əsr, o cəhətdən çox maraqlıdır ki, bu dövrdə artıq ədəbiyyatımıza yeni hava, yeni ruh gəlir. 19-cu əsrdə isə Azərbaycan ədəbiyyatında çox zəngin problemlər meydana çıxır. Xüsusilə bu dövrdə Azərbaycan ədəbiyyatı Rus ədəbiyyatı ilə, dünya ədəbiyyatı ilə daha yaxından qaynayıb qarışır və ədəbiyyatımızda yeni mövzular, yeni motivlər, yeni dünya görüş gəlir. Bu baxımdan əlbəttə 19-cu əsr digər dövrü Azərbaycan ədəbiyyatından əsaslı şəkildə fərqlənir və ona görə mən istəyirəm ki, söhbətimizi bu dövrün ən görkəmli şəxsiyyətləri ətrafında birləşdirək. Xüsusilə söhbətimiz Mirzə Şəfi Vazi haqqında gedəcəkdir. Bilirsiniz ki, Mirzə Şəfi Vazi çox maraqlı bir sənətkar olubdur və onun yaradıcılığı, onun dünya görüşü, onun həyat və yaradıcılığı çox maraqlı hadisələrlə əlaqədərdir. Mirzə Şəfi Vazi Gəncədə anadan olubdur, Gəncədə fəaliyyət göstəribdir və ona görə də ona Gəncə Müdriki adını veriblər. Gəncə Müdriki adı bizim ədəbiyyatımızın 12-ci əsrdə yaşayıb yaratmış və ədəbiyyatımızda çox böyük rol oynamış Nizami də Gəncə Müdriki adlanırdı. 19-cu əsrdə yaşamış, yaratmış Mirzə Şəfi Vazi də Gəncə Müdriki adlanırdı. Çünki Mirzə Şəfi Vazi'nin fəaliyyəti əsasən elə bir dövrlə əlaqədərdir ki, bu dövrdə Azərbaycan xalqının sənətkarları özlərinin müdrikləri ilə seçilməyə başlayırlar. Mirzə Şəfi haqqında ona görə mən istəyirəm söhbət açaq ki, Mirzə Şəfi Vazi Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamı ilə 220 illiyi anadan olmasının 220 illiyi bu il qeyd olunur. Və bununla əlaqədar olaraq Tiflisdə Axundzadənin ev muzeyində, mədəniyyət mərkəzində, mədəniyyət muzeyində Mirzə Şəfi Vazi ilə əlaqədar olaraq çox maraqlı tədbirlər keçirilir. Bu tədbirlərdən ən maraqlısı Gəncə Zərdabi adına Gəncə
pedagoji universiteti ilə keçirdiyimiz, birlikdə keçirdiyimiz konferansdır. Bu konferans elmi konferansı idi və Mirzə Şəhvazihin həyat və yaradıcılığına həsr olunmuşdu. May ayının 3-də Zərdabə adına Gəncə Pedagoji Universitetinin bir qrup müəllim, professor və tələbə heyəti Tiflisə gəldi və burada Axundzadənin ev muzeyində konferans keçirdik. Bu konferansda həm Zərdabə adına Pedagoji Universitetin tələbə və müəllim heyəti, həm də bizim yerli Tiflisdə yaşayıb yaradan şəxsiyyətlər, alim və sənətkarlar öz maraqlı çıxışları ilə diqqəti cəlb etdilər. Mən onu demək istəyirəm ki, Gəncədən gəlmiş alimlər və tələbələr çox maraqlı söhbətlərlə bizim nəzər diqqətimizi cəlb edilədilər və onların çıxışlarında, onların fəaliyyətində biz yeni çox şey gördük. Amma mənə belə gəlir ki, bizim yerli alim və sənətkarlarımız da çox maraqlı çıxışlar elədilər. Xüsusilə Axundzadənin ev muzeyinin direktoru Leyla Əliyevanın Mirzə Şəfivazih və Mirzə Fətəli adlı məruzəsi çox maraqlı idi. Və burada bu məruzədə əsas diqqət, əsas fikir Mirzə Şəfinin Tiflisə gəldikdən sonra və Tiflis fəaliyyətində gördüyü işlərdən söhbət açıldı. Bilirsiniz ki, Mirzə Şəhvazihin Gəncə fəaliyyətində Divan-ı Hikmət, onun yaratmış olduğu Divan-ı Hikmətin çox böyük rolu olubdu. Lakin 1840-cı ildə Mirzə Şəhvazih öz keçmiş şagirdi Mirzə Fətəli Axundzadənin dəvəti ilə Tiflisə gəlir və Tiflis qəza məktəbində Mirzə Fətəlinin fəaliyyətə başladığı məktəbdə dərs deməyə başlayır. Məlumdur ki, elmi ədəbiyyatda məlumdur ki, Mirzə Fətəli Tiflisdə fəaliyyətə başlayanda o həm də Tiflis qəza məktəbində Azərbaycan və Fars dilindən dərs deməyə başlayır. Lakin onun işləri çox olduğundan bu məktəbdə uzun müddət fəaliyyət göstərə bilmir və öz yerini keçmiş müəllimi Mirzə Şəfiyə güzəştə gedir. Mirzə Şəfi bu dövrdən başlayaraq Tiflisdə həm elmi pedagoji fəaliyyətini davam edilətdirir, həm də öz bədii yaradıcılığı ilə məşğul olur. Ən maraqlı cəhətlərdən, məsələlərdən biri də orasındadır ki, bu zaman Alman səyyahı, şərqşünası, dövrünün görkəmli şərqşünası, alimi tərcüməçisi idi. Tiflisə gələndə o ilk növbədə özünə müəllim axtarır ki, Azərbaycan dilini öyrənsin.
o dövrün görkəmli şəxsiyyətlərinin dediyinə görə Avropada fransız dili olduğu kimi Qafqazda da Azərbaycan dili çox geniş yayılmış dillərdən biri idi və Qafqazda fəaliyyət göstərmək üçün mütləq bu dili bilmək lazım idi. Və ona görə də Bodenştedt Tiflisə gələn kimi Azərbaycan dilini öyrənmək məsələsini qarşısına qoyur və özünə müəllim axtarır və heç təsadüfi deyildir ki, ona dövrünün görkəmli şəxsiyyətlərindən, müəllimlərindən, alimlərindən, şairlərindən olan Mirzə Şafi Vazehi nişan verirlər və burada fəaliyyət göstərdiyi illərdə həm Mirzə Şəfinin fəaliyyət göstərdiyi illərdə, həm də Bodenştedtin fəaliyyət göstərdiyi illərdə bu iki şəxsiyyət çox fəal iş aparırlar. Mirzə Şəfi Vazeh Bodenştedti Azərbaycan dilini və fars dilini öyrədir və məsələ bununla bitmir. Mirzə Şəfi Vazeh həm də özünün Divan-ı Hikmət Məclisinə dövrünün görkəmli şəxsiyyətlərini cəlb eləmişdi və o cümlədən Bodenştedt də bu məclisə cəlb olunur və Bodenştedt sonra Avropaya gedəndən sonra Şərqdə Min Bir Gün adlı əsərində Mirzə Şəfi haqqında geniş məlumatlar yazır və həmin kitabında Mirzə Şəfinin Tiflisdə fəaliyyət göstərən Divan-ı Hikmət Məclisi haqqında da çox maraqlı söhbətlər açır. Məsələ burasındadır ki, Mirzə Şəfi Bodenştedtə Azərbaycan dilini və fars dilini öyrədərkən o öz şeirlərindən də müəyyən misallar gətirir və öz şeirlərini ona diktə edir, öz şeirlərini Bodenştedtə şeirləri əsasında Bodenştedtlə söhbət aparır və işin gedişatında Bodenştedt həm də bu Gəncə müdrikinin şeirlərini öz ana dilinə tərcümə edir, alman dilinə tərcümə edir. Sonra Bodenştedt öz vətəninə qayıdandan sonra Mirzə Şəfi öz divanını ona bağışlayır və Bodenştedt Avropada sonrakı fəaliyyəti dövründə bu əsərləri, öz müəlliminin əsərlərini tərcümə edir və Avropada çap elətdirir. Bu əsərlər Gəncə müdrikinin şeirləri o qədər geniş şöhrət qazanır ki, nəhayət Bodenştedt bu əsərlərin, yəni tərcümə elədiyi bu əsərlərin Mirzə Şəfiyə aid yox, özünə aid olduğunu irəli sürür və bu zamandan etibarən Bodenştedt faktiki olaraq Mirzə Şəfinin əsərlərini oğurluyur. Buna ədəbi plagiat deyirlər və plagiat əlbəttə ona gətirib çıxarır ki, Mirzə Şəfinin əsərləri uzun müddət həm xaricdə, Avropada, həm də öz vətənində, öz vətəndaşları üçün itmiş hesab olunur. Məsələ, mən bu barədə geniş danışmaq istəmirəm. Əsasən, Mirzə Şəfinin, istəyirəm söhbətimizi Mirzə Şəfinin Divan-ı Hikməti ətrafında aparaq və Divan-ı Hikmətin müasir devr üçün, müasir oxucular üçün, müasir Azərbaycan nümayəndələri üçün nə qədər maraqlı olduğunu istəyirəm diqqətinizə çatdıram.
Məsələ burasındadır ki, Mirzə Şəfi nə qədər Avropada məşhur olmuşsa da, öz vətənində demək olar ki, çox az adam onun fəaliyyəti haqqında məlumata malikdir. Hətta müasir oxucularımız da Mirzə Şəfi haqqında çox az məlumata malikdirlər. Və bunu nəzərə alaraq, biz Mirzə Fətəlinin ev muzeyində Mirzə Şəfi Vazehin Divan Hikmətinin əsasında Müdriklər Məclisi adlı bir məclis, bir dərnək yaratdıq ki, bizim müasir oxucularımız Mirzə Şəfi haqqında geniş məlumata malik olsunlar. Və orada apardığımız işin əsas məqsədi, əsas məramı Mirzə Şəfi Vazehin həyat və yaradıcılığını dinləyicilərə öyrətməkdən ibarətdir. Demək, apardığımız işlər, gördüyümüz işlər, fəaliyyətimiz əsasən Mirzə Şəfi Vazehin kim olduğu və öz dövründə necə rol oynadığını oxucularımıza çatdırmaqdan ibarətdir. Mirzə Şəfi Vazehin Azərbaycan dilində əsərləri dövrümüzə çox az gəlib çatıbız. Çünki onun divanı Budenşted tərəfindən Avropaya aparılıbdır və bu saat o itmiş hesab olunur. Amma alimlərimiz, ədəbiyyatşünaslarımız tərəfindən aparılan tədqiqatlar nəticəsində Mirzə Şəfinin Azərbaycan dində yazılmış əsərlərindən müəyyən nümunələr üzə çıxarıldı və bu əsərlərlə təsdiq olundu ki, Mirzə Şəfi var, Mirzə Şəfi olubdur, Mirzə Şəfi nağıl deyil, Mirzə Şəfinin 19-cu əsrdə geniş fəaliyyəti olubdur. Və o demək olar ki, son dövrlərdə yavaş-yavaş öz xalqına geri qaytarılmağa başlandı və Azərbaycan Prezidentinin də Mirzə Şəfinin anadan olmasının 220-liyi ilə əlaqədar olaraq verdiyi sərəncamda onun həyat və yaradıcılığının öyrənilməsi barədə fikir irəli sürüldü. Amma belə gəlir ki, bizim Mirzə Fətəli muzeyində, mədəniyyət mərkəzində, Mirzə Fətəli mədəniyyət mərkəzində yaratdığımız müdriklər məclisi bu sahədə çox iş görə bilər. Düzdür, hələ o qədər geniş fəaliyyətə başlaya bilməmişik. Amma ilk böyük addımız ondan ibarət oldu ki, Gəncə Pedagoji Universitetinin müəllim və tələbə heyətləri ilə birlikdə konferans keçirdik. Elmi, metodiki konferans keçirdik may ayında və bu konferansın məruzələri Mirzə Şəfi yaradıcılığının öyrənilməsində ilk böyük addımlardan biri oldu. Bax, bu baxımdan mənə elə gəlir ki, hər halda Mirzə Şəfi Vazehin həyat və yaradıcılığının öyrənilməsində bizim də az-çox fəaliyyətimiz özünü göstərir. Mirzə Şəfi Vazeh, dedim ki, Azərbaycan dilində şeirləri çox az gəlib çatıldı. Alimlərimiz, tədqiqatçılarımız bu işi nə qədər dərindən öyrənməyə çalışsalar da, lakin əldə çox az məlumatlar var və çox az şeirləri həm Azərbaycan dində, həm də fars dində şeirləri gəlib bizə çatıbdır. Əlbəttə, biz çalışırıq ki, oxucularımız Mirzə Şəfini daha dərindən öyrənsinlər, daha yaxşı öyrənsinlər və onun irsi gələcək nəsil üçün
məhv olub getməsin. Aparılan tədqiqatlar, alimlərimizin apardığı tədqiqatlar və ümumiyyətlə, həm Bodenştetin fəaliyyəti haqqında aparılan söhbətlər, tədqiqatlar müəyyən məsələləri üzə çıxarır və biz artıq müəyyənləşdirmişik ki, artıq bizim üçün məlumdur ki, Bodenştetin fəaliyyəti təkcə onun əsərlərini oğurlamaqdan ibarət olmuyubdur, həm də onları təbliğ eləmək sahəsində, Avropa oxucularına çatdırılmaq sahəsində çox böyük addımların atılmasına səbəb olubdur. Buna görə də biz Bodenştetin fəaliyyətini təkcə ədəbi oğurluq kimi qəbul edilmirik, həm də Mirzə Şərif Vazihin yaradıcılığının əsərlərinin Avropada təbliği sahəsində çox böyük addımlar atdığını görürük. Bu baxımdan əlbəttə Bodenştetin fəaliyyəti diqqətə layiqdir. Əlbəttə bu sahədə işlər az görülübdür. Əsas çətinlik ondan ibarətdir ki, Gəncə müdrikinin şeirlərindən, Azərbaycan dilindəki şeirlərindən bizə çox az nümunələr gəlib çatıbdır. Və məsələnin ağırlığı ondan ibarətdir ki, bu əsərlər hamısı Mirzə Şəfinin əsərlərinin tərcüməsindən ibarət deyil. Bax, əsas çətinlik burada yaranır. Bu əsərlər içərisində həm də Şərqin görkəmli şairlərindən edilmiş tərcümələr vardır. Və bu tərcümələrlə Mirzə Şəfidən edilmiş tərcümələri bir-birindən ayırmaq lazımdır. Və Mirzə Şəfinin özünün ədəbi irsini onun özünə qaytarmaq lazımdır. Və buna görə də tekstoloji işlər aparmaq lazımdır. İrilləmək lazımdır ki, başqa sənətkarlara aid olan, Bodenştetin başqa sənətkarlan, başqa şərq şairlərindən etdiyi tərcümələrlə Mirzə Şəfidən etdiyi tərcümələr bir-birinə qarışmasın. Bax, bu baxımdan əlbəttə görüləcək işlər çoxdur və bu sahədə bizim ədəbiyyatşünas alimlərimiz çox işlər görməlidirlər. Bu baxımdan əlbəttə Mirzə Fətəli Mədəniyyət Mərkəzi də az iş görmür. Elə bizim may ayında keçirdiyimiz konfransda oxunan məruzələr də buna dəlalət edir və biz görürük ki, bizim bu yerli Tiflisə yaşayan alim və yazıçılarımız da Mirzə Şəfinin yaradıcılığına çox diqqətlə yanaşırlar, onları öyrənməyə çalışırlar, onları oxucularımızın diqqətinə çatdırmağa çalışırlar. Şəxsən mən özüm də bu sahədə müəyyən işlər aparıram və Mədəniyyət Mərkəzində, Mirzə Fətəli adına Mədəniyyət Mərkəzində Mirzə Şəfinin yaradıcılığının öyrənilməsi sahəsində müəyyən işlər aparırıq. Bir qrup bu sahədə fəaliyyət göstərir. Bu qrupa əlbəttə Axundov Axundzadə adına Mədəniyyət Mərkəzinin direktoru Leyla Əliyeva çox böyük iş görür. Onun apardığı işlər, onun bizə elədiyi köməklər nəticəsində biz Mirzə Şəfi Vazihin həm ədəbi yaradıcılığının öyrənilməsində, həm də pedaqoji fəaliyyətinin öyrənilməsində
müəyyən addımlar atmağa başlamışıq və mənə belə gəlir ki, bu tədqiqatlar, aparılan bu işlər nəhayət etibarilə Mirzə Şəfinin əsasən pedaqoji fəaliyyəti ilə əlaqədar olaraq aparılan tədqiqatlara gətirib çıxaracaqdır. Çünki Mirzə Şəfinin ədəbi yaradıcılığı, poeziya yaradıcılığı barəsində əsasən alman dilini, Avropa dilini bilən adamlar fəaliyyət göstərirlər. Bizim fəaliyyətimiz də əsasən Mirzə Şəfinin pedaqoji fəaliyyətinə doğru yönəlibdir. Və mənə belə gəlir ki, Mirzə Şəfinin pedaqoji fəaliyyətinin, yəni Tiflisdə işlədiyi müddətdə 1840-cı ildən 1850-ci illərə qədər fəaliyyətində o pedaqoji fəaliyyətində gördüyü işləri əsaslı şəkildə işləyib hazırlamaq lazımdır. Bu işdə əlbəttə ilk növbədə Mirzə Şəfinin müəllim yoldaşları ilə bərabər Qriqoryevlə, məsələn, müəllim yoldaşı Qriqoryevlə birlikdə yazdığı dərslik çox maraqlıdır. Düzdür, bu dərslik çox az məsələlər, çox az fragmental məsələlər gəlib bizə çatıbdır. Amma hər halda bizə gəlib çatmış məlumatlardan da biz Mirzə Şəfi Vazehin Qriqoryevlə birlikdə apardığı pedaqoji fəaliyyətin mahiyyətini dərk etməyə başlayırıq. Və mənə belə gəlir ki, bizim bu saatca apardığımız Mədəniyyət Muzeyində apardığımız əsas işlərin yönümü ondan ibarətdir ki, biz gərək Mirzə Şəfinin pedaqoji fəaliyyətini dərindən öyrənək. Bu həm də o cəhətdən maraqlıdır ki, bildiyimiz kimi 19-cu əsrdə yeni məktəblərin yaranması, yeni tipli məktəblərin yaranması, o dəyək ki, 19-cu əsrə qədər Azərbaycanda əsasən molla məktəbləri fəaliyyət göstərirdi. Lakin 19-cu əsrdə artıq yeni tipli məktəblər yaranır. Rusiya Qafqazda yerli dilləri öyrətməyə çalışır və bu sahədə mütəxəssislər hazırlamağa çalışır və Mirzə Şəfi Vazeh də məhz belə şəxsiyyətlərdən biri olur. O zaman yeni tipli məktəblər əsasən Uşinskinin dərslikləri əsasında yaradılırdı və Mirzə Şəfi ilə Qriqoryevin dərsliyində də Tiflisdə fəaliyyət göstərən məktəblər üçün nəzərdə tutulmuş dərsliklərdə də bax bu prinsip, yəni söhtü prinsip əsas götürülür və biz bunları, bu prinsipi dərindən öyrənməliyik ki, yəni Uşinski və digər dərs yaradan sənətkarların əsərlərini gərəklərindən öyrənək ki, Mirzə Şəfi Vazehin də kitabının nə dərəcədə maraqlı olduğunu və zamananın oxucuları üçün, şagirdləri üçün nə qədər maraqlı dərslik olduğunu üzə çıxartmaq lazımdır. Və mənə belə gəlir ki, bu sahədə bizim əsas fəaliyyətimiz Mirzə Şəfinin əsasən pedaqoji fəaliyyətini dərindən öyrənməyə yönəlilməlidir. Əlbəttə, ümumiyyətlə, Azərbaycan alimləri, sənətkarları, şairləri öz fəaliyyətlərində həmişə pedaqoji fəaliyyəti
pedagoji fəaliyyətlə, ədəbi yaradıcılıqlarını həmişə yanaşı aparıblar. Lap qədim zamanlardan başlayaraq, hələ o molla məktəblərinin fəaliyyət göstərdiyi dövrlərdə də, məsələn, deyək ki, 15-16-cı əsrlərdə bizim dərsliklərimizdə, hətta molla məktəblərində olan məktəblərin dərsliklərdə də çox maraqlı, yeni tipli məktəb prinsipləri yaranır və burada bizim görkəmli sənətkarlarımızın, dövrün görkəmli sənətkarlarının əsərlərindən nümunələr şagirdlərə tədris olunur. Məsələn, deyək ki, Füzulinin yaradıcılığı çox diqqət mərkəzinə keçir və Füzuli ilə yanaşı dövrün digər Azərbaycan dilində yazmış sənətkarları, onların əsərləri uşaqlara tədris olunur və bununla da onlar demək, ədəbi irsimizi dərindən öyrənməklə yanaşı, həm də demək, pedagoji sahədə onların gördüyü işlər ön plana çıxır. 19-cu əsrdə bu demək, yeni tipli məktəblərin yaranması və Rus məktəblərinin, Rus tipli məktəblərinin yaranması ilə yanaşı, həm də Azərbaycan dilində, demək, bu məktəblərdə, rusların açdığı məktəblərdə yerli dillərdən də, yerli dillər də tədris olunurdu. Xüsusilə, orası çox maraqlıdır ki, bu yerli dillərin içərisində Azərbaycan dili ön plana çıxır. Və ona görə də Mirzə Şəfi Vazehin Qriqoryevlə birlikdə yaratmış olduğu dərslikdə Azərbaycan sənətkarlarına, Azərbaycan mütəfəkkirlərinin yaradıcılığına çox böyük yer verilir və onların yaradıcılığı şagirdlərə dərindən öyrədilir. Və orası da çox maraqlıdır ki, Mirzə Fətəlinin məktublarından birində göstərilir ki, o yeni tipli məktəblərdə Azərbaycan dilini şagirdlərə daha yaxşı öyrənilməsi üçün bədii əsərlər yaradır, xüsusilə dram əsərlər yaradır. Mirzə Fətəli deyir ki, mən dram əsərlər yaratdım ki, öz ana dilimizdə dram əsərlər yaratdım ki, dilimizi öyrənən uşaqlar bu əsərlərdən geniş istifadə edilsinlər. Bu əsərlərdən bəhərlənsinlər. Doğrudan da Mirzə Fətəlinin dram əsərləri o qədər sadə dildə, xalqı dildə yaradılmışdır ki, bunların öyrənilməsində uşaqlara çox böyük məlumatlar verilir və uşaqlar öz ana dillərində öyrənirlər, öz ana dillərinin dərinliklərinə enirlər, öz ana dillərinin mahiyyətini daha dərindən qəbul edirlər və buna görə də Mirzə Şəfinin kitabı ilə, dərsliyi ilə yanaşı, Mirzə Fətəlinin də dram əsərlərində, Azərbaycan dilində yazdığı dram əsərlərində, bilirsiniz ki, onun bədii əsərlərinin əksəriyyəti Azərbaycan dilində yaradılıbdır, elmi əsərləri isə fars və fars dilindədir, ərəb dilindədir. Amma bədii əsərlər isə, xüsusilə dram əsərləri, Azərbaycan dilindədir, təmiz Azərbaycan dilində yaradılmış əsərlərdir. Və bu əsərlərin uşaqların tədrisi işində çox böyük rol oynadığı göz qarşısındadır. Və mənə belə gəlir ki, bu sahədə, bu barədə söhbətimizi çox, çox genişləndirmək olar. Və gələcək söhbətlərimizdə yəqin ki, bu məsələni yenidən davam etdirərik və 19-cu, çox zəngin olan 19-cu əsr Azərbaycan ədəbiyyatımızın digər daha maraqlı məsələlərini
açıb dinləyicilərimizə çatdırarıq. Hələlik salamat qalın.